I
كنا عشيت عجبنا انا دعانا وما شرحا نظرانا لقد هذا وكلنا الكل الله بنبي فتقبل بقبول حسن رب دعانا بنبي ما عليهم ولديهم ورسولهم مشات على اشرف الانبياء وملك النار من الخارج Bəli, başların dik tuta bilir hər kəs. Şəhidlərimizin ruhu şad olsun. Şəhidlərimizin ruhu şad olsun. İcazə verin. Zəhmət olmasa bir dənə. Thank you.
Başında da var. Çalıyorum. Ben yol açtım. Allah rahmet eylesin. Allah rahmet eylesin. Ben pısırcım. Allah rahmet eylesin. Allah sabır versin. Thank you.
من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم سبح لله ما في السماوات وما في الأرض الملك القدوس المجيد الحكيم الذي بعث Allah rahmet eylesin. Allah sabır versin. Allah'a
Bəyzat, o bayram münasibəti ilə xalqımıza nə demək istəyirsiniz? Burada bir baxımsız qalmış bir müslümanlar var. Onları ziyarət edin. Sonra. Allahumma qdir al-mu'minin wal-mu'minat wal-muslimin wal-muslimat wal-ahliyat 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 wal-ah
Qazilərimizə, veteranlarımıza, bu böyük hərbi zəfəri bizə yaşatmış qəhrəmanlarımıza minnətdarlığımız çox böyükdür. Şəhid ailələri, bunlar təkcə bayramdan bayrama yada düşməli deyillər. Bütövlükdə millət olaraq fərqində olmalıyıq ki, minlərlə şəhidimiz, onların fədakar ailələri, on minlərlə qazimiz canı, qanı bahasına bu bayramı bizə qismət ediblər. Bu zəfəri elə belə alınmıyor. Azərbaycan əskəri, zabiti dişi ilə, dırnağı ilə vuruşur. Elə vuruşur ki, hətta düşmən də onun igidliyini etiraf edir. Bu gözəl bayramda bir daha şəhidlərimizə Allahdan rəhmət diləyirəm və bütün Azərbaycan xalqını ona səsləyirəm ki, yalnız bayram günlərində yox, hər zaman şəhidlərimiz qarşısında, qazilərimiz, veteranlarımız qarşısında mənəvi borcumuzu hiss edir. Onu bir gündə atılmayaq. Biz hamımız ömrümüzün sonuna qədər canı və qanı ilə, sağlamlığı ilə bu torpaqları azad etmiş o qəhrəmanlara borcumuzu və bunu heç zaman unutmamalıyıq. Allah şəhidlərimizə rəhmət etsin. Dividendlərini mənimsədiyiniz kimi zəhmət çəkin bu qaziləri dolandırın. Onları işə düzəldin. Onlara düz əməllə müavinət verin. Nəyə görə Azərbaycanlı şəhid ailəsi bütün başqa xalqlardan az sığorta pulu almalıdır? Nəyə görə Azərbaycanlı qazilər indişi kimi minimal müavinət almalıdırlar? Bizim Azərbaycan hakimiyyətinə çağırışımızı hər fürsətdə bunu deyəcəyik. Hər fürsətdə tələb edəcəyik. Hərbçilərin əmək haqqını zorla, güclə, bütün təziblərimizdən sonra 20% artırıblar. Sizin də müavinətlərinizin artırılması üçün, veteran müavinətlərinin artırılması üçün hökumətə təzik eləyəcəyik. Hələ ki, bizim xalq olaraq çox təəssüf ki, hökumətə böyük təzik eləmək imkanımız yoxdur. Amma ictimai rəyin gücü ilə biz hökumətə təzik eləyəcəyik, hökumət zəhmət çəkəcək, sizin haqqınızı verəcək. O haqq sizindir, siz onun sağlamlığınız bahasına qan tökərək qazanmışsınız və hər kəsin borcudur ki, bizə diqqətlə yanaşsın. Biz də sizin problemlərinizi diqqətdə saxlayacağıq. Əgər bu müraciətlər də təsir eləməsə, yenidən bu mövzuya qayıdacağıq. Allah köməyiniz.